Gənc ictimai fəal Bayram Məmmədov intihar edib. Xəbər zamanı xəbər verir ki, onun meyiti İstanbulda dənizdən çıxarılıb. Sosial şəbəkədə mərhumun dostlarının yaydığı məlumata görə Bayram Məmmədovdan 2 gündür xəbər olmayıb. Bugün axtarışa verilib. Polis isə dənizdən onun cansız bədəninin tapıldığını bildirib. İntiharın səbəbi bilinmir. Qeyd edək ki, 10 il cəza alan Məmmədov 2019-cu ilin 17 martında əfv sərəncamı ilə azadlığa çıxmışdı. Bir müddətdir Türkiyədə yaşayırdı.